Bəzi bürclərin nümayəndələri var ki, martın 22-sinə qədər məhz dövran onlar üçün çalışacaq və bu tarix üçün olan və martın 22-sindən sonra möcüzə gözləyən bürclərlə bağlı bir məlumatımız olacaq. Əvvəlcə 19 mart tarixidir, qeyd eləyək və Lentaza istinadən bu məlumatı diqqətinizə çatdıraraq belə ki, çox tezliklə məhz Əkizlər bürcü, Xərçəng bürcü, Şir bürcü, Qız bürcü və Əqrəb bürclərinin nümayəndələri martın 22-sinə qədər məhz kainat sizin xeyrinizə qərar vermiş olacaq. Lakin martın 22-sindən sonra bürclər var ki, məhz möcüzələr onları gözləyir və sözün əsl mənasında onların bəxti açılacaq. Bunlar kim olacaq? Belə ki, martın 22-sindən etibarən yaxın günlərdən möcüzə başlayan ilk bürc Qoç bürcü olacaq. Yeni imkanlar artıq üfüqdədir. Yeni layihənin ortaya çıxması ilə maddi vəziyyətiniz yaxşılaşmağa başlayacaq və əsas odur ki, cəsarət göstərin və taleyin təqdim elədiyi fürsətdən yararlanın. Boğa bürcü də seçilmiş bürclər sırasında da nəhayət keçmiş karyera səyləriniz öz bəhrəsini verməyə başlayacaq. Faydaları o qədər gözlənilməz olacaq ki, əsl möcüzə kimi görünəcək. Xoş dəyişikliklər sizi sevindirəcək və yeni nailiyyətlər üçün də bu sizə ilham verəcək. Üçüncü sırada oxatan bürcləri yer alır. Belə ki, kainat yeni bir başlanğıc təklif eləyəcək bu bürcü nümayəndələrinə. Belə ki, oxatanlar, ideyalar və imkanlar təbii olaraq ortaya çıxacaq və sanki hər şey sizi daha yaxşı bir həyata doğru itələyirmiş kimi olacaq və uğur qazanmaq üçün də burada ən vacib detal isə məhz özünüzə etibar etməyinizdir. Bəli, Tərəzi bürcləri də martın 22-sindən sonra möcüzələrlə qarşılaşacaq bürclər sırasındadır. Belə ki, bu bürcün nümayəndələri nəhayət şəxsi həyatlarına qaydasına salacaqlar, subaylar sevgi tapacaq və münasibətlərdə olanları isə öz tərəfdaşlarının dəstəyini hər zaman hiss eləmiş olacaqlar və bu dövr onlar üçün romantika və yaxınlıq dənizi kimi görünəcək desək daha doğru olar. Oğlaqlar da uğurlar sırasındadır. Belə ki, karyerada qəfil inkişaflar, yeni üfüqlər açıla bilər və peşəkar bacarıqlar xəyallarınıza çatmağınıza çox böyük köməklik göstərəcək və bu bürcün israrlı və diqqətli nümayəndələri isə ən çox şans qazananlar olacaqlar və martın 22-sindən sonra uğur qazanmaqda ən böyük nailiyyətlərdən biri isə məhz balıqlar bürcünün nümayəndələrinin payına düşəcək. Belə ki, ulduzlar balıqlara sevgidə uğurlu bir dövrü vəd eləyir və belə ki, yeni tanışlıqlar və eyni zamanda da maraqlı təkliflərin mümkün olacağını deyir. Şəxsi həyatınız sizi xoş sürprizlərlə təəccübləndirmiş olacaq. Əsas odur ki, bu yöndə ürəyinizin səsinizi dinləmək tövsiyə olunur. Bu da sizə martın 22-sinə və martın 22-sindən sonra möcüzələri özünə doğru çəkəcək bürclərlə bağlı verilən ən son açıqlamalar idi.